İşğaldan azad edilmiş ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həlli üçün Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 24 noyabr tarixli sərəncamı ilə yaradılmış Əlaqələndirmə qərargahının növbəti 4-cü iclası keçirilib. İclas açan qərargahın rəhbəri, Prezident Administrasiyasının rəhbəri Samir Nüliyev qərargahın fəaliyyətini dövlət başçısının işğaldan azad olunmuş ərazilərdə quruculuq işlərinin aparılması üzrə məyənləşdirdiyi strateji istiqamətlərdə və tapşırıl lara uyğun olaraq həyata keçirdiyini qeyd edib. Qərargahın rəhbəri bildirib ki, ötən həftə yerli və xarici media nümayəndələri üçün keçirilmiş mətbuat konfransı zamanı Azərbaycan Respublikasının prezidenti İlham Əliyev azad edilmiş ərazilərdə aparılan bərpa və yenidən qurma işlərinin ölkəmiz üçün tələ yüklü məsələ olduğunu xüsusi olaraq vurğulayıb. İcrazsa işğaldan azad edilmiş ərazilərdə həlldici əhəmiyyət kəsb edən minalardan təmizləmə, ölkə vətəndaşlarının qayıdışı, enerji təminatı və xüsusilə yaşıl enerji məsələləri, şəhər salma və nəqliyyat infrastrukturunun inkişafı üçün qısa və uzunmüddətli planlar, ağıllı kənd konsepsiyasının tətbiqi üzrə məruzələr dinlənilib və müvafiq təlimatlar verilib. İcrasda ölkə prezidentinin tapşırıqlarına uyğun olaraq işlərin planlı və ardıcıl sürətdə aparılmasının vacibliyi vurğulanıb.